bir gün qabaq. Buna gələn, deməli, necə deyim, YouTube'da ya hansısa proqramda Qusar polis şöbəsinin işçisi insanlara qarşı köbudluğuna rəftar eləyib, özdə içkili vəziyyətdə gücünə danışa-danışa o videoya dünənləri axşam baxmağa məcbur oldum ki, bu nə videodur. O gələn videonu paylaşıb, deməli, YouTube'da. Hatəm Başaratov Vüsal Başaratovun atasıdır. Vüsal Başaratov bir neçə gün bundan öncə Qaxda sərxoş polisin vətəndaşların necə incitməsi ilə bağlı video paylaşmışdı. Bu video ölkədə geniş səs-küyə səbəb olmuşdu. Video yayıldıqdan dərhal sonra isə həmin polis nəfəri vəzifəsindən azad olunaraq işdən kənarlaşdırıldı. Yerində verilmiş doğru qərardı. Ancaq ortada bir əmma var. O da videonu paylaşan Başaratovun bu hadisədən sonra saxta ittihamlarla həbs olunmasıdır. Hatəm Başaratov deyir ki, oğlanı polislər gəlib evlərindən aparıblar. Artıq günlərdir ki, Vüsaldan xəbər ala bilmirlər. Xatırladaq ki, Vüsal Başaratov həm də jurnalistlik fəaliyyəti ilə məşğul olub. Adınız nədir sizin? Adım... Xudu qoş yoxşan, adınız nədir? Adınız nədir sizin? Şəxsinizi qoydun. Sənədini göstər, sənədini göstər təzələ. Sənədini göstər, mən vətəndaşam. Mən vətəndaşam. Sən içkili. Sənə hansı? Sənə hansı qanun qərarı icazə verir? Sənə dayan, dayan. Sənə, sənə, ay qardaş. Sənə hansı qanun icazə verir? Dünənləri oğluna həyətin bu hissəsində işləyirdik ikimiz, ata oğul. Kənd yerində işləyirik. Bir də bir ağ 07 gəldi. Axırıncı nömrəsi 500. Nömrə nişanı 500-dür. Düşdülər 3 nəfər. Əvvəl ikisi düşdü polisin. Polis mayoru idi. Sonra 3-cü adam da düşdü. 2 dənə də serjant idi. Deməli, düşdülər, soruşdular. Vüsal Başaratovun evi buradır. Dedim, bəli. Siz kimsiniz, atasısınız? Dedim, bəli. Biz Qusar rayonundan gəlmişik. Haradasa bir çağır. Dedim de buradadır, yanımdadır, işləyir. Gəldi, soruşdu. Dedi, olar səninlə bir söhbət edeyim. Dedi, olar. Neysə çəkdi qırağa biraz. Arada eşitdim ki, bəs oğlum soruşdu ki, sizin arayışınıza hər hansı bir bu barədə bir icazə kağızınız varmı? Dedi, o yoxdur, xaiş edirəm. Biraz da çəkdi. Dedi ki, xaiş edirəm, bizim rəis göndərib məni. Bir 5-10 dəqiqəlik söhbətimiz var. Gətirib qoyacaq səni. Neysə, dedi ki, əlimdə iş var, əlimdə köhnə paltar var idi. Dedi, bu zibili atıb, yəni lazımı yerə. Gələcəyəm, paltarımı dəyişib gedərəm. Heç çörək deyiməmişdi bu uşaq. Saat 1 radələrində gəlib. Təxminən 1 saat gözlədilər. Mini traktor olduğu üçün sürəti az edik. Çox gec gedib gəldik. Zibili boşaldı. Qayıtıb gəldi. Mən də onları dəvətlədim. Dedim, məcbur. Bir stəkən çəksiz yol gəlmişsiniz. İndi bizim elimizin adətidir. Soruşdum ki, nə məsələdir? Dedim, biz gəlməni yaxacaq. Elə bir şey yoxdur. Lap arxayın da belə. Mən də insanam inandım. Və oğlum da dövlət orqanlarına hörmət əlaməti olaraq özlərinə də dedi ki, mən getməyə bilərdim. Yəni, sizin xidməti orderiniz olmalıdır. İkincisi də rayonun ərazisində, başqa rayonun ərazisində gəlmişsiniz. Və rayonun nümayəndəsi olmalıydı. Ancaq hörmət əlaməti olaraq dövlətin idarəsinə mən gələcəyim. Mən də məhəttəl qaldım. O paltarını dəyişənə kimi biz də təzdən çıxdıq, bir stəkən çay içib adama. Burada yandıq, bir xeyr gözlədik. Saat 2 tamamda oturdular bu evin qabağından, Ağnoliyyət deyə. Oğlum da sakitcə. Getdilər. Saat 7-yə kimi mən gözlədim. O vaxta kimi 6-dan sonra mən başladım zəng eləməyə. Narahat oldum ki, oğlum nəsə cavab verməlidir, axı bu gedib polis idarəsinə gedib. Cavab verilmədi, söndürürdülər. Dəqiqədə bir söndürürdülər. Bəlkə bir 10 dəfə zəng elədim. Sonra başladım araşdırmağa. Dedim, qoy saat 7 olsun, 5 saat heç olmasa geçsin. Ondan sonra mən 102 xidmətinə zəng elədim. Saat 7-8-ə işləmiş 5 dəqiqə mən zəng elədim. Məndən qabaq qızım zəng elədim. Zəng elədim, dedilər ki, araşdıraraq cavab verərim.
cevap gelmedi. Təxminən 2 saatdan yuxarı vaxt keçdi, cevap verilmedi. Ne SMS, ne bir şey. Mən də məcbur oldum, təzdən zəng elədim. Zəng elədim, cevap verdiler ki, hə, nə məsələdir? Baxarıq, cevap veririk, bir saat gözləyin, gözlədim. Dediler ki, bəs bizə məlumat verirlər ki, oğlum Ləgər ərazisində postda keçib nə vaxtsa, karantin vaxtı, bu aparılmamışdan qabaq. Bəs hələ idarədə də, idarəyə aparılanda bu axırıncı dəfə 25 dəqiqə deməli dövlətin işini saxlayıb. Yəni küçə söyüşləri söyüb, nəsə belə bir şey. Bu telefonda deyilmiş. Nəysə 102-dən soruşdum, polis idarəsinin nömrəsini vermədilər. Axırda çerez kompüter başqasından öyrəndim, zəng elədim, bir 10 dəfə zəng eləyəndən sonra bircə dəfə götürdü. Dedim ki, artıq həyəcanlıydım, əsəbiləşmişdim. Soruşdum ki, siz niyə görə bu şəhərə atmışsınız bu uşağı? Mənim evimdən aparmışsınız. Biraz hündür səslə danışdığım üçün dedilər ki, o araşdırma gedir, söndürdülər üzümə. Bir daha cavab vermədilər. 109-a zəng elədim. Respublikanın baş prokurorluğunun nömrəsini aldım, qaynar xəttinin. Bir xeyli gözləyəndən sonra, bir neçə dəfə zəng eləyəndən sonra axır ki götürdülər. Cavab verdilər, cavablandırdılar. Əvvəl belə də, necə deyim, hələ şey olarmı? Dedim ki, bu günü aparıblar evinə, şərliyirlər. Hələ bir şey olarmı? Dövlətin idarəsi hələ şey eləməz. Görən olub da onu burada, o cür aparıblar. Bəli, adamlar var. Onlar da sakitcə öz ayağınla gedəndə... Ha. Kim görüb? Onu görmüşsünüz də, hə? Siz nə gördünüz? Mən burada idim, qonşum var mən. Burada gəldi bir 07-də maşını, dayandı 3 polis əməkdaşı. Gəldi, Vüsal da burada işləyirdi. Mən bir arabana deyib qaparıqdım. Dayandı, gözlə gəlirəm bunları boşaltıb. Birazdan gəldi bura. Gəldi, əli söhbətlər, paltarlar dəyişdi. Minib maşını sakitcə gətirdikləri görüb, görəni burada idi mən. Siz də görmüşsünüz? Malım var burada, malım gəlmişdi. Gəldi, malımı apardı, gəldi, uşağa mindirib apardılar. Uşaq ali təhsillidir, başqa yerdə olmur, bir aydı, bir ildir, daca sarı getməyib bu uşaq. Düzdür, həyətimizdə maşın var. Bir aydı xaçmaza getməyib. Hər hansı bir video kameradan qeydini götürmək olar, bu adam gəlib keçib ümumiyyətlə bu ərazidə. İndi də deyirlər ki, Ləyər ərazisində bu qanunu pozub keçib. Necə mənim evimdə ola ola bu uşaq Ləyərin ərazisindən keçə bilərmi? Həm də bir məsələ var. Vüsal Başaratov məncə jurnalistdir. Bəli, media işçisidir. Media işçisi olaraq da belə icazəli daxı. İcazəli də hələ buradan gedəndə bir sözlə dedim, deyim yadından çıxarmasın. Dedim ki, uşaq geçsin maşınla da, media işçisidir. Özü də dedi ki, bizdə Zelyonlu Svetdə bizi buraxmalıdırlar. Yox, yanında da adam aparmaq istəyirdi öz məktəb yoldaşını ki, şahid kimi. Dedi, yox, sizə problem olacaq postlardan və biz özümüz aparıb gətirəcəyik səni. Bunu deyib, oturtdular. Bu cür nə deyib, aldatıb, əgər dövlət işçisi bir dövlətin bu cür nə gözəl qanunlarını bilən, cəmaata təmkinlik yağdırmalı, insanlığa dəvət edən bir orqan, əgər vəhşiliklə, cəlladlıqla məşğul olursa, bu cür nə insanları aldatıb, toğlayıb, şöbəyə salandan sonra ya yalancı şahidlərlə, ya nənəsə götürürlərsə içəri. Deməli, bunların ancaq bir məqsədi var. Bu şəraitdən istifadə eləyib, cəmaatı dövlətə qarşı döndərsin, dövlətin qanunlarına qarşı döndərsin və özləri də hərc-mərclik yaratıb korrupsiyayla məşğul olsunlar. Belə rəislər nəinki işə layiqdirlər. Bunlar heç o polis idarəsinin döşəməsini silməyə layiq adamlar deyil. Mən belə deyərdim. Qeyrəti olan hər bir insan mənim səsimə səs versin. Azərbaycan oğlu, Azərbaycan qızı, Azərbaycan vətəndaşı. Mən Azərbaycan oğluyam, fəxr eləyirəm. Ancaq mən istəyirəm ki, bizim məmurlarımız, necə ki, bizim prezidentimiz deyib,
Mən xalqın xidmətçisiyəm. Xalqa xidmət eləməlidir. Xalqı toğlayıb, başqa yola məcbur, pis yollara qoşandırmaq, bədbəxt eləmək onlara xas olmalı deyil. Belə məmur nəinki işləməli, hətta ona onu göstərən, irəli çəkən adamın özü də o vəzifəsində qalmamalıdır. Ümumiyyətlə, belə indi onun barəsində son məlumat nədir? Son məlumat verilməyib. Yəni cərimə olunub bu adam, yoxsa inzibat həbs ediblər, yoxsa heç bir... Sizə məlumat verirlər ki, araşdırma gedir. Respublika prokurorluğundan da təzdən zəng eləyib mənə dedilər ki, deməli, 3 dəfə zəng eləyəndən sonra dəqiq SMS qeydə alınıb deyə prokurorluqdan gəldi. Sonra dedilər ki, bəs Sar prokurorluğu sizə cavab vermədi mi? Dedim ki, cavab verməyib. Ondan sonra SMS gəldi mənə. Yəni, mənə başa saldı ki, vəkil tut, deməli, göndərginə, dedim, gedə bilmirəm, rayonlar arası bağlı diyorlar, mümkün deyil. Bilmirəm, uşağın səhhəti necədir, özünün də bir böyrəyi yoxdur uşaqlıqdan, deməli, işləmir. Bu uşağın başına nə gətirilibsə, bilinmir. Bilmirəm, heç orada qeydiyyata alınıb mı, alınmayıb mı? Mən bu barədə məlumatım yoxdur. Nə yazılan SMS-də, mən, telefonum haradadır, SMS-də yazılmışdı ki, prokurorluqdan sizə cavab veriləcək. Buyurun, mən... Bir dənə yəni o yazılıb da. Hə, cavab veriləcək. Bu vaxta kimi heç bir cavab verilməyib, nə Qusar prokurorluğundan, nə başqa prokurorluqdan. Bu videonu Vüsal Başaratov özü çəkib? Yox, başqası çəkib, göndərib. Bu da götürüb... Göndərilməyib, YouTube-a qoyublar, YouTube-dan götürüb paylaşırlar. Hansı şeydən? Bu da götürüb paylaşıb. Əgər paylaşmaq cinayətdirsə, niyə bu qanunda öz əksini görmür? Yox, əgər deputatlar düzgün qərar verə bilmirlərsə, niyə görə belə polis rəisləri xidmət edir xalqın əzməklə? Xahiş edirəm, xalqımızdan, elimizdən, prezidentimizdən, bütün haqqın səsini bilən qeyrətli oğullarımızdan bu tədbir üçün bizim səsimizə səs verirsiniz.